Düşünürsünüz ki, sizə eynək yaraşmır? Əgər belə düşünürsünüzsə, deməli üz formasına uyğun eynək seçməmisiniz. Ən bahalı eynək belə üz formasına uyğun deyilsə, istədiyiniz effekti ala bilməyəcəksiniz. Gəlin bunu sizə xırdalayım. İlk növbədə üz formasını təyin etmək lazımdır. Bunun üçün mobil tətbiqlər mövcuddur. Onlardan istifadə edə bilərsiniz və yaxud da ki, süni zəkaya öz şəklinizi verərək üz formanızı təyin etməyi xahiş edə bilərsiniz. Dairəvi üz forması. Düzbucaqlı çərçivələr yumşaq xüsusiyyətləri olan yuvarlaq üzlərə ifadəlilik verir. Kvadrat üz forması. Dəyirmi və oval eynəklər kvadrat üzlərə tarazlıq və quruluş verir. Ürək və uzunsov üzlər. Ürək formalı üzlər üçün kvadrat və aviator eynəklər uyğundur. Oval üz forması. Üzünüz ovaldırsa, deməli şanslısınız. Oval üz forması universal sayılır və ona hər forma yaraşır. Bu qaydalar önəmlidir, lakin sizin daxili rahatlığınız daha vacibdir. Məlumat və məsləhətlər üçün Oçi Optikin səhifəsinə və yaxud da ki, WhatsApp nömrəsinə yaza bilərsiniz.